4-5 ildir ki, küçələrdə, parklarda yaşayan, təbii ki, buna yaşamaq demək mümkündürsə, 25 yaşlı Nərmanlı Rəşad Bayramoğlu barədə reportaj hazırlayıb izləyicilərimizə təqdim etmək Kanal 13 olaraq bizim üçün də asan olmadı. Bir atanın övladını, bir bacının qardaşını küçələrə atıb rahat yaşamasını təsəvvür etmək belə çətindir. Amma indi təqdim edəcəklərimiz acı da olsa gerçəkdir. 5 ilə yaxındır ki, yayın istisində, qışın soyuğunda Qaraqarayev metrostansiyasının yaxınlığındakı parkda yaşayan Rəşada yaxınlıqda yaşayan sakinlər yemək verirlər. Əslən Tərtərdən olan Rəşadın atası Bayram Nərmanlı rayonda musiqi müəllimidir. Anası 47 yaşında rəhmətə gedəndən sonra 50 yaşlı Bayram Nərmanlı 22 yaşlı qızla ailə həyatı qurur. Rəşadın qara günləri də elə bundan sonra başlayır. Bu faktı Rəşadın hazırda Bakıda, İçəri şəhərdə yaşayan bacısı da təsdiq edir. Əməkdaşımız Temur Kərimov telefonla bacısı ilə əlaqə saxlayıb, qardaşına sahib çıxmasını istəsə də cavabı belə oldu. Xəstədir. Qorxuram xəstəliyi özümə və uşağıma keçsin. Rəşad isə deyir ki, anası sağ olsaydı, küçələrə düşməzdi. Atam qəbul eləmir məni. Çöllərə salıb, 47 yaşımda anamı itirmişəm. Qarıma təpif olur məni çöllərə salıb. Niyə? Qəbul eləmirdi, sənə deyək gücüm çağırız. Mənim deyən imkanım yox sənə salıb ama. Atan cavan yaşlı qız aldı evləndi, belə mi? 22 yaşında qız çalıbdı. 22 yaşında. Adı Bayram Tərtəridir. Bayram müəllim, musiqi müəllim kişi. Allah pis dədənin cəzasını versin. Hayır, Rəşad. Bir dənə ona arz oluyorum. Allah pis dədənin atanın cəzasını versin. Deyir, istəmirəm sənin kimi, deyir öbür ata. Onu mən qəbul eləyə bilmərəm, anlatışam mən. Elə dədən ki, bağışlayam. Tərtərin harasından? Tərtərin böyük panisanın yanına. Mərkəzində hadisə o. Neçə ildir belə vəziyyətə düşmüşsən? Neçə ildir bu parklarda yatırsan? 4-5 ildir çöllərdə yatıram. Amma dədəm qəbul eləmir. Madi ki, övladdan səni çıxarda bilərəm deyir. Bəs neçə bacı, neçə qardaşsın? Bir bacı, bir qardaşı. Bacım içəri şəhərdə qalır. Evlidir? Mən qəbul eləmir, hə, evlidir. Bacı da sənə qəbul eləmir? Yox, qəbul eləmir. Dədəm milyonçudur, bilir. Sənə deyə pulum yox səni sağlama. Amma saxlamalıdır, imiş yine var. Mən saxlamalıdır. Bərva. Xətirmə deyir, mən döyüb basıb döyür mən. Hə, döyüm, hədi. Sən ölməm, sən yaşayırsan deyir hələm sən. Hə, deyir. Hə, ma deyir. Polislər var, hə, polislər. Döyürlər. Polisə basıb döyür mən. Harada döyürlər, dostum. 32, 39, 22-ci. Bölmədə. 25-ci bölmə, hə. El başıma başıma qapaz vururlar. Niyə, nə deyirlər? Heç ilə yersiz görürlər məni. 24-cü bölmədə döyüblər səni, Rəşad. Gedibdə orada da qalıb. Ay, Rəşad, bazarın yanında 24-cü bölmə var, döyüblər var. Sağ ol. Yersizsən ona görə. Yersizsən ona görə. Ha. 24-cü bölmə. Başma başma vururlar, belə belə çırpırlar. Döyürlər, çırpırlar. Nə deyir çırpırlar, niyə görə çırpırlar? Ma belə sən kimsənə deyir, tulasan deyirsən. Bölmə deyir, o bölmə, polisdə adamı dost olmaz. Mənə basıb döyürlər, başma başma, qapaz qapaz qoyurlar. Çırpırlar, püskülən qoyurlar mənə. Bəh çırpırlar. Döyürlər. Təpəmə təpəmə vururlar. Müalicə olmaq istəyirsən? Müalicə olmaq istəyirəm. Nətər oldu ki, sən bu işgəyə qoşandın? Anam öləndən sonra belə oldum. Böyük panisə yatmışam. Mənə döv çırpıbırlar, başıma vırıbırlar. Kim dövdü səni? Axıranlar dövdü. Banisədə? Banisədə, hə. Hansı banisədə? Bu deyim, 132 nömrəli maşhur. 132 nömrəli maşhur. 132 nömrəli maşhurun axırlaş barisədə? Əhmədli, narkolojik. Aha. Zıx, zıx tərəf. Zıx yolu, bəli, zıx tərəf. 28. 28-də barisə. 28 barisə. Uşlar qoy, istifadə eləmişsən. Yo, yo, yo. Ancaq ispit.
İspirtçilə, maskarla, fıçarla. Parmaqları yaradır. Ayağı aç, Rəşad, ayağı aç göstər. Ebi, ebi, bu aç göstər. Ayrımış olmamış. Sarıqdadır, sarıqdadır bunlar. Düğün sarılmışı da, maz qoyur, düğün sarılmışı. Bu yarad ayaqları. Ayaqları püskünlədir, şəkili də var, sizə göstər. Bədənə baba. Hamısı yaradır. Belələri tüm yaradır. Malc eləmələ, pul içiləmə, döylə, çırpılə, başıma, başıma vurur. Axıranı döyür. Axıranı polisəl basıb, başıma, başıma vurur. Xəstəxanada? Xəstəxanada döyürlər. Püçülük olur, ələrimə bağlı. Sürüyüb gedirir bədəni. İstəyirəm, sağlamaq istəyirəm. Ne televizyon? Azərbaycanlılar demək istəyirəm ki, köməkdə olsun. Mənə kömək eləsin, əmək qalın. İnsanlıq istəyirəm. Bir dənə onlardan onlar arzun edirəm. Məni qaldısın əyəqa. Kimsə tək başına başına vurmaq olmaz. Mənə kömək eləyin. Sağlamaq istəyirəm, bir dənə ona kömək eləyin. Amma xəstəxana qəbul eləmir. Döyür, çırpır. Rəşadın sözlərinə görə o həm peşə məktəbini, həm mühasibatlıq ixtisasını, həm də musiqini bitirib. Rəşad, oxumusan adasa, universitet oxumusan? 3 ildir, 3 ildir məktəb qutarmışam. Hansıları? Xalteriya, musiqi məktəbini, bir də peşə məktəbini. Sonda qeyd edək ki, Kanal 13 olaraq qarşı tərəfin mövqeyini işıqlandırmağa hazırıq. Anam, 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 dərdim olmaz. Anasız gəlbim, kövrəsiz olmaz. Neyləyəm, Allahım, günahım olmaz. Allah pislə də bu cəzasını versin. Rəminə sıfır, çarşan yanına girərdim, ayla. Yetimi tək qoymaq olmaz. Ay Allah, kömək olmaq.